Bugünkü şölənimizi də incə gülünlə adlandırmışıqsa, incə gülü havamızı bütün oymaqlara yayaraq, Məmməd İlqarın, Akif Səmədin, Ağamalı Sadiq Əfəndinin, Məmməd Dəmirçoğlunun, Oqtay Xalloğlunun ruhunun aşığı Aşıq Cahangir incə gülü havası ilə məclisimizi açıq edir. Bugünkü günümüz mübarək olsun. Bircə qara saz dilini, qanan bir dəliyəm dəli. Kərəm kimi öz oduna yanan bir dəliyəm dəli. Meyvələr bağçalar meyvə bitirib, dərdimə dərman gətirib. Dəyirmanda at itirib, qalan bir dəliyəm dəli. Yiğid olma yad ellərdə, saralar axdı sillərdə. Çənli beli yad ellərdə, çənli beli yad ellərdə. Talan bir dəliyəm dəli. Ruhu şad olsun, Məmməd Dəmirçoğlunun. Qar boranla gəldi bu baharımda. Düşdü könül baxcam nə qara qara. Lalələr eşqimdi, xalları dərdim düzülüb köysündə nə qara qara. Gecədə qara var, ağdanda ağ var. Ay camalı gördü, ağ dandı, ağ var. Qaradan qara var, ağdan da ağ var. Nə xalis ağ gördüm, nə qara qara. Dünya ağla qara arasında gül. Dəmirçoğlu ağın qarasında gül. Ara fərəhdən gül, ara sında gül. Nə xalis ağ sonra, nə qara ara. Allah rəhmət eləsin. Atam bir çiçeği, onar gözler, onar gözler, onar gözler. Ay yerinden taşın. İlahi eşqidir o tər gönçələr. Açan bir çiçəyi on arı gözlər. On
Ondan yerindən tökür qanlı yaşları, görüb tərsinə də o narı gözlər. Tərsinəsinə gör hara meyl edir tərsinəsinə, on düymə düzülüb tərsinəsinə, on əsgər misalı on arı gözlər. Səhra çiçəyinin son arzusu tək, yağaydı göylərdən son arzu su tək. Xəstə Dəmirçioğlu son arzusu tək, dərdinin dərmanı on arı gözlərdir.